Salam, mənim soydaşlarım, vətəndaşlarım, hörmətli bəylər, xanımlar. Mən Mikayıl Oyta, Güney Azərbaycan Demokratik Türk Birliyinin Beynəlxalq Əlaqələr Departamentinin sədri. Bu gün 21 Azər 1945-ci ildə 73-cü ilin il dönümü. Milli hökumətimizin Seyid Cəfər Pişvərinin rəhbərliyyəti ilə demokrat firqəsinin yaratdığı milli hökumətimizdə iqtisadi, siyasi, kültural, ictimai fəaliyyətlərin nəticəsində bir ilin içində görülməmiş pəhləvinin 20 il ərzində işləri bizim milli hökumətdə bir ilin içində görüldü. Biz ona fəxr edirik, onu gözəl yad edirik. O bizim millətimizin varlığın, millətimizin gücün, millətimizin baxışın göstərir. Mən üç məsələyə burada toxunmalıyam. Bir, Pişvərinin milli hökumətində gördüyü islahat, ən gözəl işləri gördüyü millətimizin uğrunda böyük ona təqdir etməliyik və ona fəxr eləməliyik. İkinci, Pəhləvinin mərkəz hakimiyyətinin qeyri-qanuni bizim millətimizə ərtəşin ya ordusun hücum elətdiyi və millətimizi cinayət elətdiyi 27 min bizim türk millətimizi qətram eləyib və kitabları ən vəhşiyyətcəsi ilə ota çəkiblər. 100 minlər insan yaralı və qaçqın olublar. Minlər insanı zindanlarda həbs ediblər. O bizə kədərdir. Onu pis, biz pis fikrimizdə qalıb və onu heç zaman yadımızdan çatmayacaq. Üçüncü məsələ təcrübəni təcrübə eləməmək. Pis təcrübəni təcrübə eləmək himaqətdir. Onu demək istəyirəm, biz İran mərkəziyyətində mərkəziyyətinin, hökumətinin əlinin altında qaldığımız günə qədər biz gün görməyəcəyik. Millətimiz ən pis vəzdə istismar olunacaqlar. Biz geçən 90 ildə təcrübə etdiyimiz Səttarxan, Baqırxan, Sərdar millimiz İnqilab Məşrutiyyəni yaratdığı və rəhbəriyyət eləyib və onu o inqilabı sonuna gətirməli, piruz olmağı və sonunda bizim Səttarxan və Baqırxan Türk-Azərbaycan qəhrəmanların öldürürlər. Ondan sonra Şeyx Məhməd Xiyabani bir Azərbaycan-Türk milli fəaliyyəti mübarizəsində onu da qətlə və şəhid edirlər. Və Pişvərində həmçinin hökumətində milli hökumətimizi aradan apardılar. Büyünə qədər bizə bu keçən 90 il bizə təcrübə olmalıdır. Biz mərkəziyyət hökumətində yaşaya bilmərik. 21-ci əsrdə millətlər azad olmalıdırlar. Millətlər öz uğrunda fəaliyyət eləyib, iqtisadların, ictimaların, mühitlərin özlərinə görə və gələcək nəsillərinə görə təlaş etməlidirlər. Bizim bugün kültural və neçə milliyyətçi məmləkət İran adlanan ölkədə millətlər yaşayır. Ərəblər, Ələhvaz ki, bütün petrollar oradadırlar. Bəluçlar,
və Türkmen və Azərbaycan türki və başqa millətlər. Bu millətlər 21-ci əsrdə dünyanın bu genişməsi ilə heç bir zaman bundan sonra bir yerdə yaşaya bilməzlər. Bu millətlər öz istiqlallarını istəyirlər. Və biz Güney Azərbaycan olaraq, Türk Güney Azərbaycan Türk milləti olaraq bizim bir qismimiz Kuzey Azərbaycanda 1990'da öz istiqlallarını alıblar Sovyet Birliğindən. Və biz tarixən vəzifəmiz var, tarixi şəraitdən müsbət istifadə edib və bütün Azərbaycan yaratmalıyıq və Güney Azərbaycanın istiqlalını almalıyıq və bütün millətlərlə, Farslarla və başqa millətlərlə dost, qardaş kimi yaşamalıyıq və onlarla ən gözəl rabitəmiz olmalıdır. Mənim bildiğim neçə mövzuya görə, neçə dəlilə görə Güney Azərbaycanın istiqlalı ən uyğun bir məsələdir və bir vacib və bir millətin istəyi və tarixi bir hərəkətdir, niyazdır. O da Güney Azərbaycanın istiqlalı, bizim oradakı kültural məsələmiz var İran adlanan ölkədə. İqtisadi fərqlər vardı, ictimai fərqlər var, mühitdəri fərqlər var. Biz Urmu gölünü bir tək Güney Azərbaycan Türk milləti öz uğrunda, öz indiki və gələcək nəsillərinə görə də olmuş olsa, onu həyata qaytarmalıdır. Onu yaşatmalıdır. Yəni, millətimizi öz uğrumuzda, öz mənafiyimizi qorumalıyıq. Yenə də mən 21 Azər Milli Hökuməti sizə ürəkdən təbrik deyirəm və pəhləvinin gördüyü cinayətləri ürəkdən pislirəm və məhkum edirəm. Gərək, yəni icazə verməyək bu ölkədə gəlib millətlərə yenə də hakim olsunlar və millətləri istismar eləsinlər. Millətimizə eşq olsun, var olasınız, sağ olasınız, hələlə.